2020-ci sentyabrın 27-sindən e, mənfur düşmənin bizə qarşı olan təxribatı zamanı biz də döyüşlərə qatılmışdıq Stekanits kimi. Tələşmədiyimiz istiqamətində e, tapşırıq alınmışdıq, kəşfiyyat bölmələrini əks tərəfə keçirməli idik, düşmən ərazisinə keçirməli idik, yəni hücuma keçməli idik. Bu tapşırığın məsuliyyətini dərk edərək bu tapşırığı öz üzərimə götürdüm. Düşman mina sahələrindən keçid açan zaman minələr çox idi. E, hətta qarışıq hiss mina sahələri var idi. İdarə olunma minələr var idi. Yəni düşmən e, biz onların mövqelərini hərəkətsizməmək keçirməmək üçün mina sahələrindən çox çox sayda istifadə etmişdilər. Və buna baxmayaraq biz mina sahələrindən keçid açırdıq. Keçid açdığım zaman eyni bir momentdə mən elə bildim ki, birinci düşmən Artır özər basatdı. Özümə gəldikdən sonra hiss elədim ki, yox. Mən artıq minəy düşmüşəm, sol ayağım itirmişəm. Əməliyyat keçəlmalı idi, amma kesitlər bir gün əvvəzdən hazırlanır. Yəni böyük əməliyyatlar üçün kesitlər bir gün əvvəzdən hazırlanır. Biz də bir gün əvvəzdən o kesidi hazırlayanda bu hadisə baş verdi. Və beləliklə kolleksiya hum mənim qabağımın, yəni stecanın belilə minaları sağa-sola eləyərək -el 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 -e. çeçi daşdı. Mançestdən birinci major Novruzovuğar çıxartdılar. Sonra isə mən özüm o çeçdən sürülərək çıxdım. Biz bu canımızı, qanımızı dövlətin, xalqın varlığı üçün etdik. Azərbaycan xalqı bölünməzdir. Azərbaycan müstəqilliyi daimidir. Torpaqlarımızı işğal altından azad etdik. Bugünkü gündə şəhidlərin ruh qarşısında baş əyirik yaralılarımıza qəzilərimizə şəfəkat edirik